Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün ev şəraitində çox asanlıqla hazırlaya biləcəyiniz labne pendiri reseptini sizlərlə paylaşacağım. Öncə 1 litr südü qaynadırıq. Qaynadıqda süzgəcdən keçirdiyimiz 1 ədəd limon suyu, zövqə görə yarım çay qaşığı duz və yarım çay qaşığı şəkər tozunu əlavə edirik. Süd parçalanıb sudan ayrıldıqda ocağın üzərindən götürüb gördüyünüz formada süzürük. Gözlətmədən isti halda blendera əlavə edirik. Üzərinə stəkanın 4-də 1-i qədər süzdüyümüz pendiraltı suyu və 40 qram yumuşadılmış kərə yağını əlavə edib qarışdırırıq. Qeyd edim ki, pendiraltı suyunu dondurucuda saxlayıb xəmirlərdə istifadə edə bilərsiniz. Hazır olduqda qaba əlavə edib soyuducuda təxminən 30 dəqiqə soyumasını gözləyirik. Və labne pendirimiz hazırdır. Bu reseptlə az zamanda çox ləzzətli 300 qram labne pendiri alınır. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağlıqla qalın.